Koronavirusa yoluxmaların sayında son günlərdə müşahidə edilən artım həm qış mövsümündən yaz mövsümünə keçidlə bağlı bədənimizdə olan dəyişikliklərlə əlaqədardır, həm də havaların biraz soyuq keçməsi səbəbindən COVID-19 və digər qripal xəstəliklərin artma reallığı ilə üz-üzəyik. Bunu trendə Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini Rəşad Mahmudov deyib. O bildirib ki, bugün digər narahat verici məqamlardan biri Novruz bayramı günlərində milli dəyərlərimizdən qaynaqlanaraq İnsanlar arasında təmasların daha da artmasının, qripal xəstəliklərin yayılması üçün daha bir zəmin yaratmasıdır. Stat, ölkədə epidemioloji vəziyyətin yenidən istəmədiyimiz səviyyəyə gəlməməsi üçün hər bir vətəndaşın mövcud epidemioloji qayda qanunlara daha ciddi şəkildə riayət etməsi vacibdir. Bu həm də yaxın günlərdə, yəni təqribən 10-15 gün ərzində bayram öncəsi operativ qərargahın daha sərt tədbirlər görməsini əngəlləyən amillərdən biri olacaq. Heç bir dövlət sərt qapanmanın tərəfdarı deyil, amma insan həyatı üçün təhlükə yaradan və ölkədə səhiyyə sisteminə zərər verə biləcək vəziyyətlərlə üz-üzə qaldığımız zaman, əlbəttə ki, məcburiyyət qarşısında bütün dünyada olduğu kimi, ölkəmizdə də belə qərarların verilməsi bəzən qaçılmaz olur. Statın sonu.